Hərbi hissənin açılışı 12 mart daxili qoşunların yaranması gününə təsadüf edir. Cənab Ali Başkomandan, hərbi hissə təqdimata hazırdır. Daxili İşlər Naziri General Polkovnik Eyvazov. Vətən müharibəsi dövründə əldə olan yeni təcrübə bundan sonraki mərhələdə ümumilikdə ordu quruculuğuna yeni yanaşmanı şərtləndirir. Daha güclü, daha müasir olmalıyıq. Mübaliğəsiz demək olar ki, xüsusilə hərbi hissələrin tikintisində, maddi texniki bazanın təkmilləşdirilməsində Azərbaycanın öz standartları tətbiq edilir və bu standartlar ən yüksək qiymətə layiq görülür. Hərbi hissənin ərazisində inşa edilən qərargah və əsgər yataqxanası binasında xidməti yüksək səviyyədə aparmaq üçün bütün imkanlar yaradılıb. Əsgər və zabitlərin xidmət şəraitinin yaxşılaşdırılması, onların döyüş qabiliyyətini artırmaqla bərabər istənilən vəzifənin icrasını birbaşa təsir göstərən amillərdəndir. Daxili qoşunların şəxsi heyəti ictimai əsasın qorunmasında və təhlükəsizliyin təmin olunmasında cinayətkarlığa qarşı mübarizədə xüsusi əməliyyatların keçirilməsində fəal iştirak edir. İkinci Qarabağ müharibəsində ilə birinci Qarabağ müharibəsində olduğu kimi daxili qoşunların xüsusi təyinatları vahid komandanlıq altında Azərbaycan Haqq İşinin tərkib hissəsi qismində çıxış etdilər. 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid olub. 346 hərbi qulluqçu isə yaralanıb və xəsarət alıb. 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Ali Başkomandanın ordu quruculuğuna, o cümlədən daxili qoşunların fəaliyyətinin təkmilləşdirilməsinə, sosial məişət şəraitinin daha da yaxşılaşdırılmasına xüsusi diqqəti var. Daxili İşlər Nazirliyinin vahid sistemi mühüm struktur hissələrindən biri kimi daxili qoşunların şəxsiyyətin, cəmiyyətin və dövlətin mənafeyini, vətəndaşların konstitusiya hüquqlarını və azadlıqlarını cinayətkar qəsdlərdən qorumağa, mühüm dövlət obyektlərinin kommunikasiya qurğularının mühafizəsini həyata keçirməyə, ictimai əsasın mühafizəsi, ictimai təhlükəsizliyin təmin olunması, habelə qanunvericiliklə müəyyən edilmiş digər vəzifələri bundan sonra da layiqincə yerinə yetirməyə qadirdir və hazırdır. Minnətdaram, möhtərəm cənab prezident.